Portugaliya mətbuatında Qarabağ-Braqa oyunu barədə maraqlı təhlil yazıları yer alıb. Onlardan biri də Noticias Ao Minuto portalında yayımlanıb. Müəllif Qarabağın qələbəsini ədalətli adlandırıb və baş verənləri qorxu filmi kimi təsvir edib. Məqalədə bəzi maraqlı çıxarışları təqdim edirik. Sporting Braqa Bakıda Qarabağla dramatik mübarizədən sonra buklarla vidalaşdı. Artur Yorgi yetirmələri evdə 2-4 hesabı ilə uduzduqları qorxu filmindən sonra Azərbaycanda 3-2 hesabı ilə acı qələbə qazandılar. Cəfər Quliyevin meydandan qovulmasından istifadə edərək ümumi hesabı bərabərləşdirən Braqa ən çətin hədəfə artıq nail olmuş kimi görünəndə dağın zirvəsində onları yeni bir dəhşət gözləyirmiş. Hətta sayı ona endirilən Qarabağ Mateus Silva ilə gol vuraraq ümumi hesabda önə keçdi. Lakin penaltidən sonra Braqa yenə də mərhələ uğrunda mübarizəyə qayıtdı. Penaltilər seriyasını gözlədiyimiz vaxtda Braqa inanılmaz səhvə yol verdi. 122-ci dəqiqədə çevik cərimə zərbəsindən sonra Axundzadə mərhələni qazandıran qolu vurdu. Bununla da Braqa Avropa Liqası ilə vidalaşdı və Bakı bizim üçün lənətlənmiş şəhərə çevrildi. Nəriman Axundzadə yaxın günlərdə Azərbaycanda unudulmayan bir ad olacaq. Mərhələni qazandıran qolu o vurdu. Cəmi 19 yaşında böyük bir gələcəyi olan bu ulduz futbolcu şöhrət qolunu vurmaq üçün polad sinirlərə sahib idi. Qurban Qurbanov Qarabağ üçün böyük qızıl səhifə yazdı. Onlar bu yarışda zəif tərəf sayılırdı. Lakin iki görüşdə 210 dəqiqədən çox müddətdə özlərini daha yaxşı komanda kimi göstərdilər. Braqa ədalətli olaraq yarışı tərk etdi. Bir həftə əvvəl heç bir nəzəriyyəçi belə bir ssenari proqnozlaşdıra bilməzdi. Artur Görgi isə sürətlə sona doğru gedir. Qarabağla evdəki oyun bir qorxu filmi idi. Bakıdakı oyun isə bir şov tamaşa idi. Braqa tərəfdarlarının baxması tövsiyə edilmir. Braqa zəif müdafiə olunur. Orta sahədə artıq İsviçrə saatı deyil və hətta hücumda da yaxşı günlər arxada qalıb.